Gülnaz Abduzadə 1946-cı il sentyabrın 7-si Bakı şəhərində anadan olmuşdur. Bülbül adına orta ixtisas məktəbini və 1971-ci ildə Azərbaycan Dövlət Konservatoriyasını bitirmişdir. O, 1963-cü ildən elmi-pedagoji fəaliyyətə başlamışdır. 1976-cı ildə Lomonosov adına Moskva Dövlət Universitetinin aspiranturasına daxil olan Gülnaz Abduzadə 1979-cu ildə təhsilini başa vurmuşdur. Həmin il fəlsəfə elmlər namizədi, 1990-cı ildən isə fəlsəfə elmləri doktorudur. Gülnaz Abduzadə 1982-87-ci illərdə Xarici Dillər Universitetində kafedra müdürü, 1990-cı ildən isə Bakı Musiqi Akademiyasının elmi tədqiqat və yaradıcılıq işləri üzrə prorektorudur. O, həmçinin Bəstəkarlar İttifaqının üzvüdür. Azərbaycan Musiqi Şünaslığında ilk dəfə olaraq muğamların fəlsəfi mahiyyətinin araşdırılması onun adı ilə bağlıdır. Gülnaz Abdullazadə 40-a qədər elmə əsərin və monoqrafiyaların müəllifidir. Hal-hazırda bəstəkar kimi fəaliyyət göstərməkdədir. Azərbaycan muğamlarının fəlsəfi mahiyyəti, qədim və orta əsrlərin musiqi mədəniyyəti adlı monoqrafiyalarında 4-7 noyabr 1997-ci ildə 4-cü Uluslararası Türk Kültürü Kongresində Uzer Hacıbəyovun milli musiqi haqqında estetik düşüncələri, 13-16 noyabr 2002-ci ildə Uluslararası Avropada və Türk Cumhuriyyətlərində Musiqi Mədəniyyəti və Tədrisi Kongresində Avropa Not Sistemli Peşəkar Musiqinin Şərq Şifahi Ənənəli Peşəkar Musiqisi ilə müqayisəsi və onların inteqrasiya yolları adlı məruzələrində Uzeyr Hacıbəyov Şərq-Qərb Diyaloqu və Avropa Not Sistemli Peşəkar Musiqinin Şərq Şifahi Ənənəli Peşəkar Musiqisi ilə müqayisəsi və onların inteqrasiya yolları məqalələrində Hacıbəyov fenomeninə tarixi nəzəri və elmi qiymət verilmiş, onun həyatı yaradıcılığı Şərq-Qərb musiqi mədəniyyətinin inteqrasiyası prosesində oynanır.